9 yaşımda şu baxtsız hadisə tüfəyli iki ayağım poiz basıb gitgən. Təqdir təqazası ilə Farğanadan Surxandaryəyə gəlin olub gəldim. Birgə yaşadık. Soğuk qalmayın, şu qız gəldim. Sizlə baş vazirin məsələ. İki qız bir oğul, üçələsəm oqudu, üçələsəm ailə məlumatlı oldu. Qızlarım turmuşqə çıxıb, fərzandlı olub getdi. Üdə oğlum, xocayınım, kelinim, iki də nevaralarım bilan, Xudayğa şükür, yaxşı həyat keçirəmiz. Mallar ki, uzaklar ki, karıştı cüde, yaş göremem. Kinelmezsen karış karikat kılama, laj bu araçı. Uzun da kızıkışım bugün, anam tik uçuydu. Şundan kegin şu yerde tik uçuydu. Başladım. Nema da bulan şoğullanış gerek. Şagırtlarım cüde kubul, uzun ben bilmiyim sen ağını. Tik uçulik uqtardım kızlardı. Cübünden 25 yıldan artık şu iş tıkıldım. Odam birovdan yordam kutib, osmonga qarab o'tirish kerak emas. O'zing harakat qilsang, o'zingga baraka beradigan joyi bor, to'g'risida. Mana. Shada she'r ayta oladimi yo'qmi? She'r aytaman. Anvar bu jarayon juda chiroyli chiqardi, xudo. Juda katta tezlik bilan borib keling. Qizimdan. Ha, bo'ldi. Xudo xohlasa, mana shu xonadonga umra